çeşe cürüm dəsmalında nəyim var? Ay gərə qız çeşe cürüm dəsmalında nəyim var? Sanəm işəm dəsmalında 14-15 narım var. Ondan əsçi olsa əgər məndən ayrı yarım var. Ondan əsçi olsa əgər məndən ayrı yarım var. Gözlərlə sözlərlə ürəyimdə yerim var. Ara gedirsən məni də par, görən misin yar da var. Ara gedirsən məni də par, görən misin yar da var. Gözləri xumar qaş şəman, anında bir cüt xalı da var, anında bir cüt xalı da var. Yavaş yeri gəlirəm, qutununu düymələrəm. Bax mənə bir nazlı yarım, sən baxmasan ölürəm. Mənə bir gözəl yarım, sən olmasan ölürəm. Açıq qoy pəncərəni, gözüm görsün gələni. Açıq qoy pəncərəni, ey gözüm görsün gələni. Necə qəbrə qoyarlar, yar dərdindən öləni, yar dərdindən öləni. Aman sənin əlindən, o şirin dillərindən. Sən mənə bax, mən də sənə öpüm o gözlərinə. Sən mənə bax, mən də sənə öpüm o gözlərinə. Hara gedirsən məni də par, görən misin yar da var. Hara gedirsən məni də par, görən misin yar da var. Gözləri xumar qaş şəman, anında bir cüt xalı da var, anında bir cüt xalı da var. Yavaş yeri gəlirəm, tutunumu düymələrəm. Bax mənə bir nazlı yarım, sən baxmasan ölürəm. Bax mənə bir gözəl yarım, sən olmasan ölürəm. Dəsmalında nəyim var? Ay gərə qız, çeşə cürüm, dəsmalında nəyim var?